Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar gününüz xeyir Lamiyə Çerpanovanın təqdimatında yad xəbərə baxırsınız. İndi təqdim edəcəyim videonu kanalımıza izləyicilərimizdən biri göndərib. Sujetin qəhrəmanının nə adını bilirik, nə də soyadını. Amma vətəndaş olduqca acınacaqlı vəziyyətdədir. Qəhrəmanımız küçədə yaşayır. Yox, küçədə yaşamır. Küçədə sürünür. Sözün birbaşa mənasında. Çünki hər iki ayağı topuqdan amputasiya olunub. Bu hadisənin harda necə baş verdiyinə məlumatsızıq. Amma bildiyim bir şey var. O da bu vətəndaşı hər gün minlərlə adamın görməsidir. İstər gəzərkən, istər işə gedərkən. Maraqlıdır, biz bu qədərmi duyarsız olduq? Küçədə yaralı it pişik görən kimi qaçıb kömək etdiyimiz halda insan həyatını umursamaz olduq. Heç şübhəsiz ki, o vətəndaşı işə gedib gələrkən məmurlar belə baxıb görür. Ya da yox, baxır, amma görmür. Çünki görmək istəmir. Amma o məmurlar məhz bu cür vətəndaşlara qulluq etmək üçün o postlarda otururlar. Maddi durumu pis olub da, əli ayağı yerində olan insanların yardıma bir o qədər də ehtiyacı yoxdur. Çünki onlar özlərini dolandırmağa bir yol tapacaqlar. Amma fiziki məhdudiyyəti olan insanlar hər zaman yardıma və qayğıya möhtacdır. Bu insan Nizami metrosunun yaxınlığında bütün gün uzanır, yəni ayağı səhvələmisi qangren olub, iki ayağı daban tərəfindən kəsilib. Yəni qangren olub ayağı, çöldə yatmaqdan həlbəttə ki, yəni ki, qangren olub. Yəni heç kim baxmır, eləmir, yəni ətrafdan o qədər vəzifəli adamlar maşınla da keçir, görür, heç nol nümayəniyə heç baxmırlar, eləmirlər. Düz Sosial Müdafiə Nazirliyinin yaxınlığında dələ. Yüzlərlə orada məmurlar var. Düşürlər, qalxırlar, maşına minirlər, görürlər. Heç kim heç bir şey eləmirlər. Nə skoru çağırırlar, nə bir şey. Heç kim heç bir kömək eləmir. İndi xahiş eləmişsin. İndi görsədim kanalda. Baxsınlar. Nəsə eləmək olarsa eləsinlər də. Əlbəttə ki, yəni ki, onlar eləmir. İnsandır. Adam yəni heyvanı görəndə yolda ayağı sınıq zat. Şikəst görəndə qaçır aparı baytarın yanına kömək eləyir. Bu isə insandır. Bax, içirsə də, alkaşlıq eləyirsə də, eləsin insandır da. Demirəm, alkaşlıya içir. Bəlkə ola bilər, bəlkə içsin. İçkidən ola bilər, elədir. Nulaq elədirsə də, nəsə köməli eləmək lazımdır, axı banisdə yatmağı da zədədir, hər bir şey. Yəni, adiyyatı qurumlar bir baxsın bu, nəsə eləmək lazımdır. Xəstəxanaya çoxmaya yatızdıralar, yəni Əziz məmurlar, arada vaxt tapanda oturduğunuz kreslodan durun və pəncərədən küçəyə boylanın. Aşağıda olanda bu cür vətəndaşları və problemləri görməyə bilərsiniz, amma yuxarıdan baxanda hər şey çox aydın və net görünür. Təbii ki, yenə də görmək istəyən üçün. Yalnız atestatla, imtahansız xaricdə ali təhsil almaq imkanı. Yəqin hamımıza bu sözlər tanışdır. İndi gözümüzü hara çeviririksə, xaricdə təhsillə bağlı bu cür reklamlar görürük. Özü də ucuz qiymətə. Təbii ki, valideynlər, tələbələr və şagirdlər bundan yararlanmağa çalışır. Amma bəzi xaricdə təhsil şirkətləri vətəndaşlara yalan vədlər verməklə məşğuldur. Vətəndaşların pulunu alır, inandırır. Vaxt vədə yetişəndə, universitetlərə qəbul başlayanda şirkətin rəhbərləri, məsul şəxsləri qeybə çəkilir. Nizami metrosu yaxınlığında yerləşən Elit Xaricdə Təhsil Agentliyinin qarşısında yığışan bir qrup valideyn etiraz aksiyası keçirib. Belə ki, valideynlərin dediyinə görə agentlik onların övladlarını Türkiyənin müxtəlif universitetlərinə düzəltmək adı ilə müqavilə bağlayaraq pullarını mənimsəyib. Valideynlər pullarını və onlara dəymiş ziyanın kompensasiyasını tələb edirlər. Mən valideynəm, Cavid Abdullayevin valideyniyəm. 6 ay bundan qabaq biz Elit şirkətinlə, Rüstəm müəllimlə və Gülminə xanımla müqavilə bağlamışıq. Bizim oğlumuz Türkiyədə təhsil almaq üçün, ali təhsil almaq üçün. Və 6 ay müddətində bizi allada-allada hər dəqiqə gözləyin, yaxşı olacaq, bəs göndərəcəyik. Burada da intihamlar verildi, hamısı yaxşı oldu, intihamlar keçildi. Elə oldu ki, İşdən keçəndən sonra məni, oğlumu, bir də üzr istəyirəm, xanımımı göndərəsi olduq Türkiyə Respublikasına. Orada da Aydın şəhərinə, dedilər ki, Aydın şəhərində universitet qəbul olunur. Getdi orada da
Aydın da qəbul olunmadı. Sonra qayıtdılar Çanaqqala şəhərinə. Çanaqqalada da qeydiyyat olunmadı. Sonra qayıtdılar Qastamonu şəhərinə. Bu müddət hamısı, hər hansısa da bir aya yaxın çəkdi. Bir ay müddətində mənim ailəm, uşağım nə əziyyətlər çəkdi, onu bir Allah bilir. Mən xahiş edirəm ki, bu elit şirkətinin rəhbərini Rüstəm Kərimli, Gülümlə İbrahimova öz cəzasını alsın, bu valideynlərin çəkdiyi əziyyətlərin təzminatını ödəsin və aldıqları pulları müqavilələ aldıqları pulları ödəsin. Elit Xaricdə Təhsil Agentliyindən verilən məlumata görə 12 valideynin övladı özlərindən asılı olmayan səbəblərə görə universitetə yerləşdirilə bilməyib. 6 valideynə dəymiş ziyansa ödənilib. Valideynlər isə deyilənlərlə razılaşmırlar. Mən Elit Akademiyanın 5 ölkədəki rəhbəriyim. Qanunlu təmsilçi olaraq mənim adım Azərbaycanda bir şey yoxdur. Amma şirkətin orqanizavadı və şirkətin belə deyək də hansı addımlar atacağına qərarı mən verirəm. Bəli. Bu illər ümumiyyətlə biz 200-dən artıq Azərbaycan vətəndaşını Türkiyəyə oxumağa göndərmişik, bakalavr səviyyəsində. Bundan əvvəlki illərdə də 4500-dən artıqam. 15-16 nəfər Azərbaycanlı tələbənin Çanaqqala Universitetindən bağlı problem yaranmışdı. Və həmin problemin qaynağı olaraq da universitetin, Çanaqqala Universitetinin genel sekreterinin problemi. Yəni bizi dəvət edib ki, uşaqları gətirə bilərsiniz. Biz o uşaqları aparmışıq həmin şəhərə və həmin şəhərdə onları almaqdan vazgeçdik. Sizin necədir vəziyyət? Bir nəfər, iki nəfər deyil, 38 nəfərdir Çanaqqalaya gedəndə və bunun 26-sından çoxu yerləşib. Bir də qalan mərsə gəl qayıdıb gəl, 12-13 valideyn. O valideynlər 40-40. Amma 15 istəfdə, yəni. Çünki şirkətdir, büdcəsini bu dəqiqələm, yəni biraz aşağıdır. Giresunda onun tələbələrimiz var, onlara dəstək oluruq, yəni. Burada da problemimiz yarandı bizim. Biz dəstək olmaqcaq, valideynlərdir, yəni biz başa düşmür. Və eləcə nəmi, yəni deyilək ki, yox, bizim pul qaytarılmayacaqdır. Bugün yenə də bir qrup şəhid ailələri onlara çatacaq qan pulunu ala bilmədikləri üçün prezident aparatı qarşısında aksiya keçiriblər. Görünür, bu tip aksiyalar çox davam edəcək, ta ki, bütün şəhid ailələri onlara çatmalı olan 11 min manat bir dəfəlik müavinəti alana kimi. Yüksək səviyyədə mən də istədiyimizi dedim ki, biz ancaq bir dənə heç ara getmirik, bir dənə o siyahı da əhalini Əmək və Sosial Müdafiəsi Nazirliyində siyahıda ki, yazılıb, o alanlar, almaq hüququ yoxdur sözü var 2800 şəhid ailəsi. Onlar heç biri almayıb, onlar almaq hüququ vardır mən. Əvəz olunsun, bu məsələdə bitsin, geçsin. Bizim heç ara getməyə canımız yoxdur. Qanımız qalmayıb, göz yaşımız da qalmayıb. Sağ olsun. Siz deyirsiniz, mən bilirəm ki, bizim az çox səsimizi prezidentin özü eşidir və onun ətrafındakı yaxşı məmurlar eşidir. Darıxmayın, inşallah deyiləcək də həll olunacaq. Haçana söz verir. Nə zaman? Deyəcək. Biz dayanaq burada, haçana. Əli durub mənim üçün nağılda yox, ey, əlini biz istəmirik. Mən onun qəbulda 3 dəfə olmuşam. O adamı başa sala bilmir. Bizi başa düşünün. Biz 25 ildir zəlilik. Kimə deyək? Əlmə keçəsiz. Kimə deyək? Əşib, bir ki, çəz verdi ki, deyək, mən aşırın önləmizi. Xanım, siz nə deyirsiniz? Nə təşif? Nə istəyirsiniz? Deyir ki, çəkmir. Prezident aparatını çəkmirdi də. Tamam, siz danışın. Sizin probleminiz nə? Sizin probleminiz nə? Nə istəyirsiniz hal-hazırda? Ay oğlum, mən 11 minimi versin, şəhid vermişəm. Uşaqlarımın ehtiyacı var. Uşaqlarımın ehtiyacı var. Evimin, eşiyimin hamısı bu millət adından danışıram. Bizim ehtiyacımız var o pula. Bizim pulumuzu kəsməsinlər. Prezidentimiz qərar verib ki, bu pulu verilsin. Biz istəyirik o pul bizə verilsin. Biz o pulu almamışıq. Almamışıq. Sən nə deyirlər? Sən hansı qurumdan nə deyirlər? Hamısı bizi başımıza alladılar ki, almışsınız. Biz alıb zədər eləməmişik. Alsaydıq burada nə işimiz var? Almamışıq biz. Bəs siz niyə prezident aparatının qarşısına gəlmişsiniz? Nə istəyirsiniz? Prezidentimizdən istəyirik, prezidentimizdən. Yalnız bizə işinə prezidentimiz olacaq. Niyə qəbula düşmüşsünüz? Qəbula qoymurlar, deyə asarlayıblar bizi. Qoymurlar, demirlər. Heç kim demir ki, gəl filan kəsinə görür. Bizə demirlər, qorxurlar. Prezident özlərini işdən çıxarar deyə.
öz vəzifələrindən qorxurlar. Biz qorxmuruq, bizim şəhidlərimiz ölür, bizim vətən qoruyanlarımız ölür. Məsələn, mənim yoldaşım da paqonlu idi, mənim yoldaşım hamısından artıq oğlanı idi. Gedib torpağın altında yatıb mənə dedi ki, mən öləcəyim, mənim qanımı yerdə qoyma. Bir damla qanımı yerdə qoyma. Erməni pərəstlik aparırlar burada. Mən dövlətimi Ermənistana döndərirsən, neyinirəm mən bu paqonluları? Neymə lazımdır belə vətən? Ermənistan saxdı bəyəm, gündə nümayiş eləyək burada. Prezidentimizə qardışı, niyə qoyurlar bunlar bizi? Ancaq bunların məqsədi amalı prezidenti yıxmaqdır. Bunlar çünki belədirlər. Bizim prezidentimiz bizə arxa olub həmişə. Həmişə arxa olub. İndi də arxa olacaq. Fərmanı da bir mənalıdır. Fərmanımızı da o verib. Ancaq itirib batırırlar. Bizim hər şeyimizi itirib batırırlar. Nəyə görə? Nə üçün? Səbəb əllərimiz şəhid oldu. Yadından çıxıb görürlər. Heç kəs. Birimizi savadsız eləyirlər. Birimizi ondan sonra sən bilirsən də Əli danışdı bizə. Bir köpüklük adam deyil. Əli kimdir ki? Əli kimdir? Nə isə baxırım. Mən bilirəm. Qəbul dostu qəbul qarşılayır. 100 dəfə qəbul edir. Biz bu yandan da yırtmaqda bətəlidir. Bir də işimizə baxırlar deyə. Hamısı bir-bir dilləndir də şəhid ailələrinin bir normal adam kimi yaşayırsa demənə. Bəli, gəlsin mənim evimi çəksin. Dedi, mənim evimi çəksin. Normal ailə kimi yaşamır. Göstərsin. 21-ci əsrdə hələ mənim evim. Biz niyə əsəblərimiz pozulmalıdır? Biz oturub xanım kimi uşaqlarımızı saxlamalı qadınlar idik. Bizi küçələrə, düzlərə satıb olan bu məmur biqriyyətlərdir. Vətənsizlərdir, ermənilərdir. İş verməyənlər, küçələrə dökənlər, onlara xəyanət eləyənlər. Bugün onların qanunlarına bax, bu vəziyyətdə. Hər gün vəziyyətdə eləyən. Hansı qanuna uyğunluqdur ki, prezidentin iqamətgahına gələsən, polis nəfərləri qapını bağlayıb qəbula buraxmasın. Bizə hərəsi bir söz deyir. Deputatlarımız bizi 3-4 yıl deputatımız Qənirə xanım sağ olsun. Fazil mənim sağ olsun. Dərdimizdən danışın. Ombudsmana tapşıracaqlar bizi. Neçə gündür bunu tapşırmaq neçə saat çəkir? Ona gönüllü. Neçə dəqiqə çəkir? Bir sözü keçir. Bizim ərlərimiz, oğullarımız qoruyub bugün yaşayır. Polis paqonu gəzdirir. Bax belə, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizə göndərin. Heç şübhəsiz ki, sizin də səsinizi eşidən tapılar. Audio Jungle.